Mətbəxinizdəki su krantı nasazdır, su damır. Həyat yoldaşınız isə bütün ləvazimatlarını yığıb o krantı düzəltməyə gəlir. Siz isə kinayə ilə, bunu sən təmir edəcəksən, deyirsiniz. Bu halda sizin etdiyiniz şey onun egosunu götürüb təkcə parçalamaq deyil, siz sanki onun ürəyinə bıçaq saplamış kimi olursunuz. Bu halda əriniz öz-özünə, əgər mən adi krantı düzəldə bilmirəmsə, başqa nəyi bacararam ki, deyəcək. Qadınlar bunu bir qayda olaraq anlamalıdırlar ki, kişilərin böyük egosu var. Onların egoları, maşallah, təbarakallah, çox böyükdür. Yəni, bu danılmaz faktdır. Və əgər siz bu egonu parçalayacaq nəsə edirsinizsə, beləcə onun qürurunu da zədələyirsiniz. Kişilərin öz egolarını böyütməyinə imkan verin. Əgər onun özünü aldatdığını düşünürsünüzsə, imkan verin özünü aldatsın. Çünki o əvəzində sizi sevəcək. Elə sizin də istədiyiniz bu deyilmi? Əgər sevilmək, nazınızın çəkilməsini və arzulanan olmaq istəyirsinizsə, kişilərin səhv etməsinə icazə verin. Əgər sizin əriniz çətin bir işi etməyə qarşısına məqsəd qoyubsa, o bu işlərdən ondan 9-unu edəcəkdir. Və bunları sizin də gözləmədiyiniz şəkildə, ən yaxşı formada edəcək. Əgər bir kişi səhv edirsə, o geri dönür və davamlı olaraq yenə edir, yenə edir, bir daha edir. O zamana qədər ki, bu işi doğru şəkildə tamamlayır. Allah kişiləri bu şəkildə yaradıb. Ancaq xanımın davamlı olaraq kişinin üzərində durması, həmişə nəzarət etməsi və səhvini axtarıb tapmağı kişinin egosunu zədələyir. Əslində bu, həqiqətən ailələrdəki böyük problemdir. Həqiqətən də bu, kişi egosu üçün alçaldıcı və ağrılıdır. Kişilər onların qoruyucu cəngavər olduğunu hiss etmək istəyirlər. Əgər siz onu sınayırsınızsa və sən məni sudaman krantdan necə xilas edəcəksən deyirsinizsə, bununla siz, mən sənin gücünə inanmıram. İnanmıram ki, sən məni qorumağa və ev işlərini həll etməyə qadirsən demiş olursunuz. Vacib olan budur ki, onun öz çətinliklərini həll etməyə icazə verin. Əgər kitab yazmaq istəyirsə, əgər hansısa layihəni həyata keçirmək istəyirsə, bunu etməsinə şans tanıyın, ona dəstək olun. Onun öz yolunu tapması üçün fürsət verin. Hə, bəlkə də o ən yaxşı təmir ustası deyil, bu normaldır. Amma siz onun egosunu zədələdikdə, bu onun ürəyində sizə qarşı soyuqluq yaradacaq. Beləcə o sizi, sizin arzuladığınız kimi sevə bilməyəcək. Sizin onu özünüzün də istədiyi kimi, qoruyucu, qayğıkeş, sizə dəstəkçi olmasına inanmanız lazımdır. Allah Təalanın dediyi kimi, kişilər qadınların qoruyucularıdır. Və siz nə zaman onun qorumasını qəbul etsəniz və bəli əzizim, sən bu krantı düzəldə bilərsən desəniz, inşallah o həmin krantı düzəldib bitirəcək. Əlbəttə ki, həmişə sakit durun və problemləri gizlədin demirik. Ancaq nə zaman hər hansı bir neqativ ifadə ilə onun yanına gəlsəniz, bu zaman işlədəcəyiniz sözləri və danışıq tonunuzu çox diqqətlə seçin. Çünki kişilərin çoxu öz qadınlarının çox danışmalarından, davamlı şikayətlənmələrindən giləylənirlər. Onlar qadının şikayətlənməyini özlərinə qarşı hörmətsizlik kimi mənimsəyirlər. Beləcə kişinin ağlında xanımının ancaq deyinməsi qalır və bu bir müddət sonra artıq narahat edici bir hala keçir. Neçə gün keçib sən hələ krantı düzəltməmsən, ümumiyyətlə sən bunu düzəldəcəksən, yoxsa mən usta çağıracam gəlib düzəltsin. Bu kimi cümlələr istifadə edərək davranmağa davam etdiyiniz zaman kişi krantı düzəltməyə qarşı nifrət hissi keçirməyə başlayacaq. Bu artıq məni bezdirib kimi fikirlər keçəcək ağlından və təbii ki, bunlar onda müsbət dəyişikliklər gətirməyəcək. Yeri gəlmişkən bunu bilməlisiniz ki, kişilərin krantı təmir etməmə səbəbi digər prioritetlərinin olmasıdır. Məsələn, onun işləri çatdırmaqla bağlı zaman sıxıntısı ola bilər ki, həmin işi çatdırmaq krantı təmir etməkdən daha vacibdir onun üçün. Ola bilər ki, sizin bu cür prioritetləriniz yoxdur, ancaq onun var. Bu halda sizin onları anlamağınız lazımdır. Və belə vəziyyətdə etməli olduğunuz tək bir şey var. Əzizim, bilirəm ki, sən həftə xatırlatdım. Bilirəm ki, vaxtında çatdırmalı olduğun digər işlər var. Amma əgər zaman ayıra bilsən, inşallah kranta nəzər salarsan. Bu, sadəcə səs tonunun dəyişməsidir. Neqativ şəkildə deyil, problemin gözəl anladılmasıdır. Sarkastik yolla deyil, gözəl şəkildə deyilməsidir. Və əgər mütləq şikayətlənəcəksinizsə, heç vaxt sən kəlməsini işlətməyin. Əksinə, mən kəlməsini işlədin. Bəs necə? Buna bir misal gətirək. Fərz edək ki, əriniz evə gec gəlib və sizə zəng etməyib. İşdən gec çıxıb və sizə zəng etməyə zamanı olmayıb. Evə girən kimi, sən heç vaxt gec gələndə mənə xəbər etmirsən, zəng edib gec gələcəyini niyə demirsən deyirsiniz. Bu şəkildə etməniz əsl aranızda sevgi və hörməti saxlamayacaqdır. Analar və atalar öz övladlarına evə gec gələndə mütləq zəng etməyin lazımdır deyə bilər. Amma bir həyat yoldaşı kimi bu, sevgi gətirəcək bir hərəkət deyil.
Bir ifadə var ki, əgər yoldaşınız evə gec gələndə bunu desəniz, inanın ki, o gec gəldiyi zaman həmişə sizə zəng edəcək. Bəs bu ifadə nədir? Əzizim, sən mənə zəng etməmsən. Evə gec gəldiyin üçün mən sənə görə narahat oldum. Bu sözlər gözləmədiyiniz şəkildə ona təsir edəcək və bu sözdən sonra o aya da getsə sizin üçün geri gələcək. Bu sadəcə ifadə şəklidir və siz bu cür sözlərlə onun özünü qoruyucu kimi hiss etməsinə şərait yaratmış olursunuz. Sən mənim qeydimə qalmalsan, amma qalmırsan. Çünki mənim sənin sağlığın barədə narahat olmağıma səbəb olursan. Yəni bu cür demiş olacaqsınız. Onunla uşağınıza davrandığınız şəkildə davranmaq, onu danlamaq əvəzinə siz onun xanımı olmalısınız. Evə gec gəldin deyə narahat oldum. Mən sənin zəngini gözləyirdim. Bu vəziyyətdə siz özünüzü vurğulamış olursunuz, özünüzü ona çatdırmış olursunuz. Və bu, hər bir hal üçün keçərlidir. Və ya ola bilsin ki, sizin həyat yoldaşınız biraz sərtdir. Sən həmişə mənə bunu deyirsən cümləsinin əvəzinə, bu söz deyəndə mənim xətrimə dəydin deməlisiniz. Yəni, vurğunu öz üzərinizə çəkməlisiniz. Nə vaxt mən incidim, xətrimə dəydin desəniz, onda həyat yoldaşınız mən indiyə kimi çox sərt olmuşam, bunu etməməliydim deyə düşünəcək. Beləcə doğru etmədiyini də görmüş olacaq. Onun sərt olduğu zaman özünü günahkar hiss etməyini istəyirsiniz. Amma əgər siz onu danlasanız, o özünü günahkar hiss etməyəcək. Əslində bu, tez-tez müşahidə olunan bir haldır. Əgər onun yaxşı ər olmağını istəyirsinizsə, siz də yaxşı xanım, qadın olmalısınız. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.